Ya bura başlayalım. Bura, burada su. Elini sayacağız. Elini sayacağız. Bura. Deməli, əli atırıq. Ya kümanovdan tuta bilərsiniz, ya əli bu vəziyyətdə içərdən atırıq. Kümanovun içinə. Kəmərə yaxın nə qədər yaxın tutsaq? Kəmərə yaxın. Tutduq kəmərə yaxın. Əlimi salın burdan. Salan kimi kəmərə yaxın tutur. Bu əl də gəlir qoltuğun altına baş tərəfdən. Aldım. Pırağın ortaya. Pırağın da burada düz. Buradan rəqib niyə çıxa bilmir? Çünki bu hissədə qabırğası sıxılır. Kamerada ola bilər göstərsin ki buradan rahat çıxmaq olar, amma yox. Bu buradan kamerada qabırğalarını sıxır. Ne bro? Buradan da altında ne çıkıyor? Bak buradan niye çıkabilir? Çünkü elime atlandı buradan bu hisseden onun kabrığasını sıktı. Kabrığasını sıktığı için oradan fırlanıp çıkabilir. Bu el attız. Bu el keçti bura. Buradan bu el yapıp fırlananda fırlattı. Və buradan qabırğası sıxılır deyə o tərəfə gedə bilmir. O tərəfə getsə qabırğası əzilir. Mən də burdan saxlanırım.